öz çağrında orada. Abla nə tar adamdılar ha? Ata gedib Rafiqlə görüşməyə, ana mənə indi deyir. Getsin də, nə olacaq? Bütün gün oturub evdə gücünü bizə göstərir. Qoy getsin görə nə edir. Bəlkə Rafiq bizdən əl çəkər. Zeynəb bəy. Sən bunu necə edirsən? Ha? Yəni təpür necə edirsən? Bir də gedir görürəm. Sən al, canım. Mən Zeynəbi sevirəm. Alan yoxdur qızı sənə. Heç o qızı da sənə vermirlər. Mən də onun qapısını dəyməyəcəm. Yanına saxla bunu bir dəfəlik. Səhər nə edirsən?